Ayvə Təxmin Nurullah qızı, Qaxan İcra Hakimiyyəti başçısının Ləpi kənd İnzibat Ərazi Dairəsi üzrə nümayəndəsiyəm. Ərazimizin 4 kəndi var. 2-ci Qarabağ müharibəsində 2 nəfər şəhidimiz var. Biri Ləkit kəndindəndir, biri də Zərnə kəndindən. Ləkit kəndinə olan şəhidimiz Məhərrəmov Şamo Mətləb oğludur. Şamo könüllü şəkildə, müharibə başlayandan sonra könüllü şəkildə oraya gidən balalarımızdan biridir. Danışmaq çox çətindir belə. Həm qürurludur, həm də çətindir şəhidlərimiz barəsində danışmaq. Çox yaxşı uşaq idi. Yəni, gözümüzün qabağında böyüyən, ağıllı, tərbiyəli, gülə-gülə, nur üzlü bir uşaq idi. Ayın 29-da səfərbərliklə Bakı şəhərini işləyirdi. Elə səfərbərlik xəbərini eşidən kimi gəlib çatdı. Atası ilə, anası ilə burada görüşəndən sonra qaxdan səfərbərliklə biz yola saldıq. Gülə-gülə yola saldıq, arzulayardıq ki, gülə-gülə də qarşılayaq. Nəysə, belə qismət imiş. O 44 günlük müharibədə bizim işğal olunmuş torpaqlarımızı geri qaytardılar. Torpaqlarımız geri qayıtdı, amma qayıtmayan oğlanlarımız oldu. Onlardan biri də Məhərrəmov Şamodur. Biz onların ruhu qarşısında baş əyirik, anasının əlindən öpürük, atasına təşəkkür edirik. Sağ olsun ki, belə evladlar yetişdiriblər. Vətən üçün canından keçən evladlar yetişdiriblər. Onlar bizim baş tacımız, şəhidlər bizim baş tacımızdır. Hər şey üçün biz onlara borçluyuq. Bugünkü gün üçün, bugünkü qürur duyduğumuz, bax bu müharibə, qələbə sevinci üçün biz onlara borçluyuq. Başda Ali Baş Komandanımız İlham Əliyev cənabları olmaqla Müzəffər Azərbaycan ordusuna, qazilərimizə, şəhidlərimizə borçluyuq. Allah şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Yaxınlarına, anasına, atasına, yaxınlarına səbir diləyirik. Qazilərimizə acil şəfalar diləyirik. Ləkit kəndində 2700 nəfər əhalimiz var. Birinci Qarabağ müharibəsində 5 şəhidimiz olub. Və ikinci Qarabağ müharibəsində Ləkit kəndində, yəni 1 nəfər şəhidimiz var. Birinci Qarabağ müharibəsi şəhidləri üçün icra nümayəndəliyinin binasının qarşısında bir xatirə abidəsi qoyulub mərmərdaşdan. Onu Bakı şəhərində yaşayan bizim Ləkitin imkanlı oğlanları özləri öz təşəbbüsü ilə düzəldib orada qoyublar. Şamo üçün də gənclərimiz özləri öz təşəbbüsü ilə kəndin girəcəyində birinci xatirə abidəsini qoydular. Sonra isə ora Şamo bulağı su çəkiblər. Onu hər işini, yəni heç bir dövlətdən dəstək olmamaqla, biz özümüz təklif də elədik. Yəni uşaqlar dedilər ki, gənclərimiz dedilər ki, bizə heç bir dəstək lazım deyil. Bizim hər birimizin o oğlanlar qarşısında borcumuzdur ki, biz az da olsa bununla nəsə eləmək istəyirik. Və orada bir xatirə abidəsi ucaqdılar. Məktəblərimizdə, uşaq bağçalarında şəhidlərimizin xatirəsini yad eləmək üçün lövhələrimiz var. Onları unutmaq olmaz. Onlar daim, hər daim bizim nəzarətimizdədir. İndiyəcəm bu şəhidlər yalnız anamın, atamın evladları idi. Amma bugündən sonra o şəhidlər bizim hamımızın, Azərbaycanın evladlarıdır. Və heç bir zaman onları unutmaq olmaz, unutmayacaq da. Mən Məhərrəm Əhmədlər Zahidoğlu, Şamo Məhərrəmovun atasıyam. Mən Məhərrəm Nurliya Məhəmməd qızı, Qahrəm Ləkit kəndindən Məhərrəmov Şamonun anası. Oğlum 1997-ci ildə Murmanc, Rasiyan Murmanc şəhərində anadan olub. Gəldi Azərbaycanda oxudu, Bakıda oxuyub, 279 sayılı orta məktəb bitirib, ordu bitirib. Uran məzunu. Əskərə getdi, gəldi. Öz üçün bir iş qurmuşdu da. Malyarlıq oxuyub, o sənət öyrəndi. Bakıda idi. O səfərbərliklə çağırıldı 2-ci qarabağ müharibəsində. Getdi, şəhid oldu. Qız iki bacısı var. Ən böyük özü idi. Bacıları balacadır. Qax rayonu icra hakimiyyəti. Yəni, gəliblər, baxıblar, hələ də gəlirlər, sayırlar. Yəni, köməkləri dəyir. Novruz bayramında, 8 martda
Yani yad eləyiblər, gəliblər. O təminə bacı da özdə onlarla bir yerdə. Yani kendi icra hikmiyyəti. Bir yerdə gəliblər, hamısı gəliblər, sayıblar. Görürsünüz, abi gəlir. Mənim bizim kəndçilər düzəldir. O şəkildir, bizim kəndçilər düzəldir. Çox sağ olsun, mən şeyleri paylaşmışam. Daha sözdüm, utanıyam ya. Yani o kadar iş görürlər bizim kənd cəmaat. Halal, hafşı halal. Hamının borcu qulu şəhidlər. Mən Adil Nəsrimiyə bir dənə şey dedim, dedim, gəl müqayisə ilə Ləkit cəmaatına, Zərni cəmaat. Orada atası xərc qoyub düzəltdi o şeyi, amma Ləkitlər cəmaat özü eləyir, bizi yaxına qoymadılar, özümüz eləyir. Allah canını sağlasın bütün kəndçilərə, icra başçısına da, hamısına, sağ olsun. İndiyəcən sözünü edildən sonra hamımızın balası.